Hər kəsə mərhaba arkadaşlar, kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda Əsarət dizisində yeni bölümündən olan yeni görüntüləri sizlər üçün YouTube kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Videomu bəyəndiyseniz kanalımı izləməyə və bildirimləri açıq tutmayı unutmayın. Şimdilik bəndən bu qədər olsun. Yeni videomuzda görüşmək üzərə. Hoşça kalın.